İşğaldan azad olunan ərazilərə böyük qayıdış proqramı çərçivəsində Səhiyyə Nazirliyinin akademik Cahangir Abdullayev adına Elmi Tədqiqat Kardiologiya İnstitutunun tibbi heyəti tərəfindən Ağdərə və Tərtər rayonlarında əhali üçün 2 günlük kardioloji müayinələr aparılıb. Tədbirin əsas məqsədi vətəndaşları ürək-damar sistemi xəstəliklərinin qarşısının alınması, miokard infarktı riskinin erkən aşkarlanması və müvafiq müalicələrin təyin edilməsidir. Tədbirin ilk günündə Ağdərə rayonunun Suqovuşan qəsəbəsi və Talış kəndində tibbi müayinələr təşkil olunub. Ətraflı təqdimatda çıxış edən Kardiologiya İnstitutunun direktoru Gülnaz Dadaşova ürək-damar xəstəlikləri müasir tibbin ən aktual məsələlərindən biri olduğunu diqqətə çatdırıb. İnstitutunun direktorunun sözlərinə görə ürək xəstəliyi və insult üçün ən əhəmiyyətli davranış risk faktorlarına qeyri-sağlam qidalanma, fiziki aktivlik səviyyəsinin aşağı olması, siqaret və alkoqol kimi zərərli vərdişlərə aiddir. Eyni zamanda tədbirdə yerli əhaliyə ürək-damar xəstəlikləri və onların profilaktikası haqqında faydalı məlumatlar verilib, iştirakçıları maraqlandıran suallar cavablandırılıb. Növbəti gündə tibbi aksiya Tərtər rayonunda davam edib. Tədbir zamanı şəhid və veteran ailələri üçün müayinələr, eyni zamanda rayon ictimaiyyəti üçün ürək sağlamlığı haqqında maarifləndirici tədbir təşkil olunub. Ümumilikdə 2 gün davam edən aksiya zamanı 300-dən artıq vətəndaş müayinələrdən keçirilib. Qeyd edək ki, Səhiyyə Nazirliyi tərəfindən işğaldan azad olunan digər ərazilərdə də davamlı olaraq maarifləndirici tədbirlərin və müayinə aksiyalarının keçirilməsi nəzərdə tutulub. iyul 2024-cü il tarixində Abad Publik Hüquqi Şəxs və Medical Media rəhbərliyi arasında görüş keçirilib. Tanıtım xarakteri daşıyan bu görüşdə hər iki qurumun təqdimatı keçirilib. Səhiyyə, o cümlədən təbii məhsul, düzgün qidalanma, sağlam yaşayış tərzi və s. kimi sahələrdə qarşılıqlı araşdırmaların əhəmiyyətini vurğulayaraq iki qurum arasında gələcək əməkdaşlıq perspektivləri müzakirə olunub. Həmçinin Abadın rəsmi nümayəndələri üçün Səhiyyə televiziyasının studiyalarına info təşkil olunub, tur zamanı təkliflər səsləndirilib, müzakirə edilən məsələlər üzrə qarşılıqlı razılıq əldə olunub. Görüş, abadçılar tərəfindən hazırlanan xatirə hədiyyəsinin təqdim olunması ilə yekunlaşıb. Hindistanda 2 üzü, 4 qolu və 4 ayağı olan körpə doğulub. Məlumata görə, yeni doğulmuş körpə başqa inkişaf etməmiş bədənlə birləşib. Valideynlər doğuşdan əvvəl həkimə müraciət etmədiyi üçün dölün anomaliyasından xəbərsiz olub. Körpənin həyatda qalma ehtimalı aşağı idi və o, 5 saatdan sonra ürək tutmasından ölüb. Nadir rast gəlinən bu patologiyaya görə mütəxəssislər dəqiq diaqnoz qoya bilməyib. Qeyd edək ki, tibbdə birləşmiş əkizlərin meydana gəlməsinin səbəbinin embriyonların inkişafının pozulması və yumurtanın gec bölünməsi olduğu izah edilir. Risk qrupuna 40 yaşından yuxarı hamilə qadınlar və qohum ilə evli olanlar daxildir. İki braziliyalı qadın oropuş qızdırmasının qurbanı olub. Bu barədə Braziliyanın Səhiyyə Nazirliyi məlumat yayıb. Məlumatda qeyd olunub ki, hər iki qadının yaşı 30-dan aşağıdır və Bahia ştatının sakinləridir. Onlarda dengue qızdırmasının əlamətləri olan yüksək bədən hərarəti müşahidə olunub. Braziliya Səhiyyə Nazirliyinin məlumatına əsasən, bugünə qədər dünyada oropuş qızdırmasından ölüm halı qeydə alınmamışdı. Amerika Birləşmiş Ştatının alimləri havadakı suyu içməli suya çevirə bilən cihaz hazırlayıb. Utah Universitetinin mütəxəssislərinin hazırladığı cihaz metal üzvü quruluşda olan higroskopik materiallar sayəsində havadan su molekullarını toplayıb içməli suya çevirir. Cell Reports Physical Science jurnalında dərc edilən araşdırmanın nəticələrinə görə hazırlanan cihazla su qıtlığı yaşayan milyardlarla insanı təmiz içməli su ilə təmin etmək olar. Mərakeş Səhiyyə Nazirliyi son 24 saatda ölkədəki həddindən artıq istilər səbəbindən ən azı 21 nəfərin öldüyünü və insan tələfatına səbəb olduğunu açıqlayıb. İstilər səbəbi ilə ölənlərin çoxunun xroniki xəstəlikdən əziyyət çəkdiyi və yaşlı insanlar olduğu müəyyən olub. Mərakeş Meteorologiya İdarəsi ölkənin bəzi bölgələrində termometrlərin 42 dərəcəni göstərdiyini bildirib. Qeyd edək ki, Mərakeşdə rekord temperatur keçən ilin avqustunda Aqadirdə 50,4 dərəcə ilə qeydə alınıb.